Ben istedim bir meseleyi de aydınlığa getirerek. Bizde karantin müddəti, təcrid olunma müddəti 7 günə indirildi. Mesele nədir? İndi koronavirusa yoluxanların sayında bir artım var. Gündəlik rəqəm 3000'in üzerindedir. İş ondan ibarətdir ki, məsəl üçün, yoluxan adam bilmir konkret olarak hansı ştama yoluxub. Sadece bunun ümumi bir adı var ki, koronavirus. Bilmir, ama Delta ştamıdır, Britaniya ştamıdır, bilmir, Omikronlu vs. və ilaxır. Biz nə bilək ki, bir həftədən sonra o adamda tamamilə sağalma olacaq və o bir həftədən sonra küçəyə çıxıb bu virusu yaymaqla məşğul olmayacaq. Öncəliklə terminləri aydınlaşdıraq ki, ifadələrimiz də aydın olsun bizə. Şimdi virusologiyanın belə bir qanunu var. Cəmiyyət içində, pandemiya dönəmində bir ştam ortaya çıkıp yayılmaya başladı, sonra dominant ştam deyilir. Yani delta ştamının olduğu vaxtı diğer ştamlar da var idi, ama onlar baş kaldıra bilmediler. Çünkü delta ştamı dominant ştamdır. Bugün bütün dünyada da dominant olan ştam omikronun BA1 ve artık daha ön plana çıkmış olan BA2 ştamıdır. Ve bu ştam diğer ştamları üstelir. Bir insan aynı vaxta delta variantına, alfa, beta variantına ve de omikron ştamına yoluxa bilmez. Bunlardan birinə yoluxmalıdır. Mütləq şəkildə COVID-19'dan bəhs edirikisə. Yani eyni zamanda hətta diğer virus infeksiyalarına, grip ve diğer virus infeksiyalarına yoluxma ihtimali teorik olarak mövcuddur. Praktikada belə bir şey yoxdur. Yani insan vücudu bir virusla məşğul olacaqdır belli bir dönemde. Peki belə olan halda karantin müddətinin 7 günə qısaldılmasının bunun izahatı da verildi mütəxəssislər tərəfindən. Mən də izahatını vermişəm. Bütün tədbirlər, əks epidemik tədbirlər, sanitar karantin tədbirlərin hamısı virusun genetik xüsusiyyətlərinə görə təşkil olunur. Məsələn, biz bilirdik ki, əvvəllər 1-14 gün bir inkubasiya müddətindən bəhs edirdik. Covid'in klassik ştamlarında, ilk vaxtlarda olan ştamlarda və deyirdik ki, yoluxma bir gün en tez, bir gün en geç de 14 gün sonra ortaya çıkabilir temaslılarla. Bu belə de olurdu ve orta statistik o dönemlerin rəqəmləri belə bundan evvelki variantlar için təxminən simptomların 5.5 gün sonra, 5 gün yarım sonra ortaya çıktığını gösterir. 95% hallarda. 5% hallarda bəhs etdiyimiz 1-14 gün aralığında oynayabilirdi. Ve hatta baksanız 4-5 ay önce Amerikanın ve diğer mütevver kurumların, səhiyyə təşkilatlarının məsləhətlər siyasında görəcəksiniz ki, yüngül formalı xəstəliklərdə, COVID-19'dan bəhs edirik biz, yüngül və asimptomatik formalarda 7 günə qədər karantin müddəti zaten indirilmişdi. 7-10 gün arasında dəyişdi. Ağır formalarda isə 14-21 günə qədər uzadılırdı. Burada bir nüans da var. 14-21 günə qədər karantin müddəti uzadılacaq bir xəstə, ağır xəstə onsuz da evdə keçirmir xəstəliyi. Hospitalizasiya olunur bu xəstə. Bugün bəhs edilən karantin müddətinin 7 günə qısaldılması, virusun inkubasiya müddətinin qısa olması, bir diğer tərəfdən yoluxduruculuq müddətinin daha qısa olması ilə əlaqədardır. Yəni bugün əlamətləri ortaya çıxan omikrona yoluxmuş bir şəxs 6-7 gün sonra yoluxdurmasını dayandırır. Klinik sağalma ilə yoluxdurma eyni şey deyil. Xəstə 15 günə də sağala bilər tam klinik olarak, özünü yaxşı hiss edə bilər. Amma artıq 6-7 günlərdən sonra yoluxdurma baş vermir.